Salam əziz və dəyərli izləyicilər, bugün sizə Yeni Yasamalda Jasmin Park yaşayış kompleksində qanuni 3 otaq 130 kvadrat təşkil edən mənzilimizi təqdim edirəm. Gördüyünüz kimi bura mənzilimizin hol hissəsidir. Giriş qapımız burada yerləşir. Giriş qapımızın solunda belə bir qardırop yığmaq üçün yerimiz mövcuddur. Bura kermogranit istipolla təmin olunub. Gördüyünüz kimi hamam sanuzör otağını göstərim sizə. Bura bizim hamam sanuzör otağımız. Gördüğünüz gibi bütün aksesuarlarla təmin olunub mənzilimiz, daha doğrusu hamam otağımız. Həmçinin də burada istipolla təmin olunub. Keçirik digər otaqlara. Bura mənzilimizin ümumi hol hissəsidir. Gördüyünüz kimi geniş bir dəhlizimiz mövcuddur. Bura mənzilimizin zal hissəsi. Gördüyünüz kimi gözəl bir təmirə malikdir. Ətraflı göstərim sizə. Mənzilimizin qiyməti barədə sonunda məlumat verəcəm. Ona görə videonu sona da izləyin. Keçirik digər otaqlara. Bura mənzilimizin bir ədəd kiçik yataq otaq hissəsi. Yəni uşaqlar üçün nəzərdə tutulmuş yataq otaq hissəsidir bura. Həmçinin buradan da eyvana çıxışımız mövcuddur. Mənzilimizin ümumilikdə 3 ədəd eyvana çıxışı var. Keçirik mənzilimizin valideyn yataq otaq hissəsinə. Bura isə mənzilimizin valideyn yataq otaq hissəsidir. Gördüyünüz kimi kifayət qədər geniş və böyük bir valideyn yataq otaq hissəmiz var. Qeyd edin ki, mənzilimiz əşyasız satılır. İlk növbədə bunu da burada qeyd edeyim. Buradan da gördüyünüz kimi eyvana çıxışımız mövcuddur. İndi isə keçirik mənzilimizin mətbəx hissəsinə. Bura isə mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi yerimiz kermogranit istipolla təmin olunub. Həmçinin buradan da mənzilimizin eyvana çıxışı mövcuddur. İndi isə keçirik eyvan hissəsinə. Bircə saniyə. Gördüyünüz kimi üzü yol istiqamətinə, göl istiqamətinə baxın mənzilimizin eyvanı. İndi isə gələk qiymət məsələsinə. Mənzilimizin ümumi qiymətini nəzərinizə çatdırım ki, ilkin ödəniş 26.000 manat təşkil edir. Aylığı isə 20 il ərzində cəmi 2900 manat təşkil edir. Maraqlanan şəxslər profildəki nömrə ilə əlaqə saxlaya bilər. Mənzil barədə sizə ətraflı məlumat veriləcək.